Türkiyə, Avropa, Asiya və Afrika qitələrinin bir-birinə ən çox yaxınlaşdığı nöqtədə yerləşir. Əhalisinin əksəriyyəti İslam dininə inanır. Ölkənin rəsmi dili türk dilidir. Türkiyəyə yolu düşən hər bir turist əvvəlcə türklərin vətənə və Mustafa Kemal Atatürkə sevgisinin şahidi olacaq. Ölkədə elə bir şəhər yoxdur ki, siz orada binaların pəncərəsindən dalğalanan türk bayrağını, meydanında isə Atatürkün heykəlini görməyəsiniz. Tarixi, insanları ilə dillər əzbəri olan Türkiyədə addımbaşı muzeylərə, mədəni abidələrə rast gəlinir. Səlmiyə məscidi, Ayasofya, Qız qalası, Sultan Əhməd məscidi, Dolma Bağça sarayı turistlərin sevərək görmək istədiyi məkanlardandır. Türkiyədə turizm iqtisadiyyatın vacib bir hissəsini təşkil edir. Qəbul etdiyi turist sayına görə dünyada 6-cı, Avropada isə 4-cü yerdə qərarlaşır. İnşaat, elektronika, neft-kimya məhsulları istehsalı, qida, dağ mədən sənayesi kimi sahələr də iqtisadiyyatın mühüm sektorlarındandır. Hazırda Türkiyənin qarşısında 2023-cü ilədək dünyanın 10 ən böyük iqtisadiyyatından birinə sahib olmaq hədəfi var. Zəngin mətbəxə malik Türkiyədə bir-birindən ləziz təamlar təkcə yerli sakinlərin deyil, qonaqların da zövqünə oxşayır. Mantı, dönər, kumpir, müxtəlif kabab çeşidləri saymaqla bitməyən nümunələr. Dünyanın ən qədim şirniyyatlarından hesab edilən lokumun da vətəni Türkiyədir. Türklər çaydan istifadəyə görə dünyada 2-ci yerdədirlər. İslam ölkəsi olmasına baxmayaraq, spirtli içki qəbul etmə həcminə görə 3, siqaretdən istifadəyə görə isə 4-cü sıradadır. Şəhərlər arası sərnişin daşıma əsasən avtobusla həyata keçirilir. Dəmir yol nəqliyyatı o qədər də inkişaf etməyib. Ölkədə benzinin 1 litri 5,41 liraya satılır. Bizim pulla təxminən 2 manat 60 qəpik. Bu səbəbdən taksi qiymətləri heç də hamının cibinə uyğun deyil. Elə ictimai nəqliyyatda da qiymətlər yüksəkdir. Ancaq məktəblilərə və tələbələrə xüsusi kart vasitəsilə güzəştlər olunur. Türkiyənin təhsil sistemi 8 illik icbari təhsil əsaslanır. Daha sonra 4 illik orta təhsil gəlir. Universitetə qəbul tələbə seçmə sınağı vasitəsilə həyata keçirilir. Bu ölkənin Hacəttepe, Boğaziçi, Orta Doğu Texnik Universiteti kimi dünya səviyyəsində tanınan ali təhsil ocaqları var. Ölkədə orta yaş həddi kişilər üçün 71, qadınlar üçün isə 75 yaşdır. Ən xoşbəxt şəhər Sinop hesab edilir. Türkiyədə futbola böyük maraq var. Çox az hallarda şəhər komandalarına azarkeşlik etməyən insanlarla qarşılaşa bilərsiniz. Əgər siz də şərq və qərb harmoniyasını seyr etmək istəyirsinizsə, Türkiyəyə üz tuta bilərsiniz. Azərbaycan vətəndaşlarından viza tələb edilmir. İşgüzar almaz.